Salam, Real İntervü efirdədir. Azərbaycan mədəniyyətində islahatlar aparılır və bu islahatlar təbii ki, mədəniyyət idarə etməsini əhatə edir ki, sonraki mərhələdə də bütünlükdə islahatların nəticəsində biz Azərbaycan mədəniyyətində ümumiyyətlə baxışın, yeni strategiyanın yarandığını görəcəyik və şübhəsiz ki, bu islahatlar hələ ötən il elan edilmişdi və islahatların hazırda hansı mərhələdə olmasını öyrənmək üçün biz Azərbaycan Respublikası Mədəniyyət Nazirinin müşaviri Elnur Əliyev ilə söhbətləşəcəyik. Elnur müəllim, hər vaxtınız xeyir. Elnur müəllim, ötən il Mədəniyyət Nazirinin biz fəaliyyətində yenilənmələrin belə deyək ilk mərhələlərinə başlandığını artıq gördük. Ekspert komissiyası yaradıldı islahatlarla bağlı və həmin komissiyada xarici ekspertlər də təmsil olundu və hətta Muğam mərkəzində ilkin dinləmələr də keçirilmişdi. Gəlin əvvəlcə ondan başlayaq ki, ümumiyyətlə bu islahatlara səbəb olan şərait nədir? Yəni, Azərbaycan mədəniyyətindəki idarə etmə nəyə görə dəyişməlidir? Yəni, məsələ aydındır, amma bax o detalları, təfərrüatı istəyirik bilək. Buyurun. Təşəkkür edirəm. İlk növbədə demək istəyirəm ki, əslində bütün sahələr olduğu kimi də Azərbaycan mədəniyyət sahəsi də beynəlxalq miqyasda rəqabətli olmalıdır. Əslində biz islahatlara yanaşanda ilk məsələ mədəniyyətin özünə yanaşmalıdır. Biz mədəniyyəti nə görürük? Mədəniyyətin hansı təzahürlərini görürük? Biz üçün mədəniyyət yalnız incəsənət deyil. Və biz Mədəniyyət Nazirliyini də İncəsənət Nazirliyi kimi də görmürük. Çünki mədəniyyət daha böyük, geniş məfhumdur. Mədəniyyət əslində cəmiyyətdə baş verən bütün proseslərin arxasında duran bir dəyər toplusudur. Və əgər ölkə rəqabətli olmaq istəyirsə, onun rəqabətli bir mədəniyyəti olmalıdır. Və mədəniyyət də rəqabətin əsasında durmalıdır. Məsəl üçün, əgər biz iqtisadi modellərdən danışırıqsa, bugün iqtisad aləmində iqtisadi inkişaf məhz hər ölkənin mədəniyyətinin özəlliklərinə bağlanılır. Məsəl üçün, bəllidir ki, məsələn, Yaponiyanın özünün iqtisadi modelləri var, Almaniyanın iqtisadi modelləri var və əslində biz bu ölkələr haqqında danışanda ilk növbədə onların xüsusi bir mədəniyyət sahib olması bizim fikrimizə gəlir, bilavasitə olaraq. Və bizim də məqsədimiz odur ki, biz elə bir mədəniyyət strategiyası yaradaq, elə bir mədəniyyət idarəçiliyi yaradaq ki, bu cəmiyyətin bütün istiqamətlərinin inkişafına yardımcı olsun, arxasında dursun və ələ xüsusda təbii ki, incəsənət sahəsini. İncəsənət sahəsi mədəniyyətin bilavasitə təzahürüdür. İncəsənət sahəsi dəyərlərin daha açıq şəkildə bir özünü təşkil olunmasıdır. Eyni zamanda incəsənət sahəsi cəmiyyətə də dəyər geri verir. Yəni, cəmiyyətə də bir dəyər formalaşdırılmasına, dəyərin cəmiyyətdə dövranını bir təmin edir. Amma eyni zamanda biz başa düşməliyik, dediyimiz kimi, mədəniyyət, yalnız mədəniyyət incəsənət xadimlərinə aid deyil. Mədəniyyətin inkişaf etdirilməsi bütün cəmiyyətin işidir. Necə ki, məsələ üçün, yol hərəkətləri qaydalanda, yol hərəkəti qaydasının mədəniyyəti də cəmiyyətə xas mədəniyyəti göstərir. İdarəçilik mədəniyyəti. Məsələn, biz bugün rəqabətli iqtisadiyyat qurmaq istəyiriksə, biz korporativ mədəniyyətdən də danışırıq. Və korporativ mədəniyyət təbii ki, hər bir xalqın özünü mədəniyyət əsasında qurulur. Və biz Mədəniyyət Nazirliyi də özümüzün əsas məqsədlərimizdən biri də düzgün dəyərlərin mədəni irsimizdən, tarix irsimizdən götürüb, onu cəmiyyətdə dövranının təmin edilməsi kimi görürük. Aha. İndi gəlin həmin məsələyə toxunaq ki, bu doğrudan da bugün böyük marağa səbəb olub və bu barədə yeri gəlmişkən Mədəniyyət Naziri Anar Kərimov elə Real Televiziyasına verdiyi müsahibədə də müəyyən anonslar elan etdi. Gəlin, baxaq reallığa. Hansı mərhələyə qədəm qoyuruq mədəniyyət sahəsində idarə etmə islahatlarının baxımından? Hansı mərhələdəyik? Əslində, bu mədəniyyət sahəsində yeni bir mərhələ Azərbaycan tarixinin yeni bir mərhələsidir. Biz bugün, yəni keçən il 44 gündən sonra, 44 gün ərzində, yəni müstəqilliyimizi demək olaraq tam bərpa elədik, ərazi bütövlüyümüzü tam bərpa elədik və beləliklə Azərbaycan da yeni tarixində yeni bir vacib bir mərhələyə qədəm qoydu və biz də Mədəniyyət Nazirliyi olaraq biz istəyirik ki, bizim mədəniyyət siyasətimiz də, mədəniyyət strategiyamız da bu yeni mərhələyə uyğun olsun. Yəni, biz istəyirik ki, bizim mədəniyyətimiz Azərbaycanın müstəqilliyinin təzahürü olsun.
biz istəyirik ki, bizim mədəniyyətimiz Azərbaycanın müstəqilliyinə xidmət eləsin. Həm dəyər baxımından, müxtəlif formaları baxımından və biz bu bir neçə bizim mədəniyyət islahat prosesimiz də bir neçə mərhələrdən ibarətdir. Təbii ki, onun ilk mərhələsi mədəniyyət strategiyasının formalaşdırılmasıdır. Amma mədəniyyət strategiyasının formalaşdırılmasından da sonra biz təhsisəti islahatlara başlamaq istəyirik. Yəni, hər bir strategiyanı həyata keçirmək üçün də müəyyən bir institutlar qurulmalıdır. Və məhz ikinci mərhələ də bu institutların layihəsinin qurulmasıdır. Və institutların layihəsinin qurulmasına yanaşı çox vacib bir mərhələ hüquqi zəminin yaradılması. Yəni, hüquqi bazanın, hüquqi infrastrukturun yeni strategiyanı həyata keçirilməsi üçün tənzimlənməsidir, ona uyğunlaşdırılmasıdır. Və biz strategiyanın vacib bir hissəsi kimi də biz insan inkişafını görürük. Bəs mədəniyyət sahəsində cəlb olmuş insanların ilk növbədə, çünki bunlar məsuliyyət daşıyır və eyni zamanda da ümumiyyətlə, toplum olaraq, cəmiyyət olaraq da insan kapitalının inkişafına biz xüsusi diqqət yönəldəcəyik. Yeni bir ölçü bizim islahat prosesində mədəniyyət sahəsində mədəniyyət sənayelərinin inkişaf etdirilməsi, biznes həllərinin... Yəni, qeyri-dövlət qurumlarının sırf əməkdaşlıq, tərəfdaşlıq çərçivəsində, belə deyək, fəaliyyətinin daha da stimullaşdırılması, belə başa düşmək olar? Bəli, əslində, yəni biz mədəniyyət sahəsini iqtisadiyyatın sənaye olaraq iqtisadiyyatın vacib bir hissəsi kimi görürük. Məsəl üçün, götürək kino sənayesi. Dünyada ən sürətlə inkişaf edən sənayelərdən biri kino sənayesidir və bir çox ölkələrdə ümumi daxili məhsulun vacib bir hissəsidir. Eyni zamanda mədəniyyəti biz ixrac baxımında baxırıq. Azərbaycanın elə bir zəngin mədəniyyəti var ki, tarixlərlə, əsrlərlə, müxtəlif şairlər, mütəfəkkirlər üzərində qurulmuş mədəni fikri var ki, və biz bunu tam dünyanın bölüşə bilərik və biz hesab edirik ki, məhz bizim mədəniyyətimiz də ixrac baxımından çox rəqabətlidir. Sadəcə olaraq biz bunu düzgün şərait yaratmalıyıq sənaye baxımından və biz istedadlarımızı önə çəkməliyik. Azərbaycan çox istedadla dolu olan bir ölkədir və biz buna da xüsusi diqqət yönəldəcəyik. Elnur müəllim, bu islahatlar həyata keçirilərkən, gəlin nəzərə alaq ki, Mədəniyyət Nazirliyinin tabeliyində olan çoxlu sayda qurumlar var və o qurumların hətta bəziləri, siz daha yaxşı bilərsiniz təbii, artıq müasir dövrün tələblərinə cavab vermir. Onların ləğv olunması, onların birləşməsi və s. nəzərdə tutulurmu və bu olacağı halda orada çalışan insanların yerləşdirilməsi və bu kadr məsələləri necə həll olunacaq? Siz düz buyurdunuz, biz dediyimiz bəyəxçi məsələlər, bunlar konseptual məsələlərdir, amma bu məsələlərin həyata keçirilməsi təbii ki, insanlardan asılıdır. Və bu nə deməkdir? İdarəçilik sistemi. Əfsuslar olsun ki, bəzi hallarda bizim idarəçilik sistemi müasir tələblərə uyğun olmayıb və uyğunlaşdırılmayıb. Bunda təbii bir səbəbləri var ki, biz sovet vaxtından çıxmış və inersiya ilə inkişaf etmiş bir idarəçilik sistemi olub bəzi hallarda. Bəli, mədəniyyət sahəsində bunu biz görmüşük. Bəli, biz ona görə də əsas islahatın da əsas məqsədlərdən biri idarəçiliyi təkmilləşdirməkdir. Çevik idarəçilik mexanizmləri ortaya çıxartmaqdır və rəqabətli məhsul ortaya verəcək bir idarəçilik sistemi yaratmaqdır. Burada təbii ki, müəyyən institusional dəyişikliklər olacaq və bugün də onların həlli yollarından biri də biz publik hüquq şəxslərinin yaradılmasını görürük. Publik hüquq şəxs yaradılmasının üstünlükləri nədir? Ən vacib üstünlüyü kadr sahəsində bazardan ən rəqabətli kadrların cəlb edilməsidir və bu kadrlar vasitəsilə də müvafiq sahələrə düzgün tənzimləmə və düzgün mədəniyyət strategiyası baxımından həyata keçirilmə imkanları yaratmaqdır. Siz qeyd edirsiniz publik hüquq şəxslərinin yaradılması və Azərbaycanda bu model artıq özünü sübut edib bir sıra başqa nazirliklərin nümunəsində və bundan da şübhəsiz ki, vətəndaşlar proseslərin daha asan, daha rahat şəkildə həyata keçirilməsi, kommersiya baxımından müəyyən gəlirlərin əldə edilməsi müşahidələrini, bu halları müşahidə etmişik və maraqlıdır ki, bax, elə Anar Kərimov da qeyd etdi kino agentliyinin yaradılmasını. Başqa hansı, mədəniyyətin hansı sahəsində bu cür modelləri tətbiq etmək mümkün olacaq sizcə? Yəni, vaxud varmı planda artıq belə hallar? Bilirsiniz, biz Mədəniyyət Nazirliyinin belə köhnə bir durumuna baxanda, Mədəniyyət Nazirliyinin işi bir neçə hissədən ibarətdir. Birincisi, dövlət siyasətinin həyata keçirilməsi. İkinci məsələ, dövlət müəssisələrinin idarə edilməsi, yəni dolayısıyla aktivlərin idarə edilməsi.
Üçüncü məsələ isə insan kapitalının idarə edilməsi. Və biz yeni yanaşmada biz bunları müxtəlif institusional dəyişikliklər vasitəsilə bu məsələləri ayırmaq istəyirik bir-birinə. Biz Mədəniyyət Nazirliyini siyasət yəni siyasətin mədəniyyət sahəsində siyasəti və strategiyanı həyata keçirən bir qurum kimi görürük. Aktiv idarəçiliyi görmürük, çünki aktivlərin idarəçiliyi artıq gündəlik bir fəaliyyətdir və biz hesab edirik ki, bu aktivlərin idarə edilməsi prosesi ayrılmalıdır. Və bu, məsələn, biz aktivlərin idarə edilməsini bir publik hüquqi şəxs səviyyəsində görürük. O daha icraçı, daha çevik, icraçı səviyyə. Çünki nazirlik bu bütün ölkə üzrə səpələnmiş məsələlərin idarə edilməsi baxımından çox yoğun bir məsələdir bu məsələ. Və bu nazirliyin də əsas məqsədi də idarəçilik deyil, nazirliyin məsələsi dövlət siyasətini həyata keçirməkdir. Amma idarəçilik məsələsi, yəni gündəlik müəssisənin idarəçilik məsələsini biz publik hüquq şəxs çərçivəsində görürük. Eyni zamanda digər bir məsələ də var ki, nazirlik onunla məşğuldur. Hər sahə üzrə məzmunun yaradılması. Bu da çox maraqlı bir məqamdır. Çünki siyasət ümumi bir istiqamətdirsə, strategiya ümumi bir istiqamətdirsə, amma hər sahə üzrə, məsələn kino üzrə bir məzmun yaradılmalıdır. Ya da teatr üzrə bir məzmun yaradılmalıdır. Bu məzmun təbii ki, ümumi siyasət çərçivəsində yaradılır, ümumi strategiya çərçivəsində yaradılır. Amma nazirliyin biz bugün aparatına baxanda təxminən 140-141 nəfər çalışır. Amma müəssisələrin sayına baxanda, bu sahədə çalışan insanların sayı, yəni 42 mindən çoxdur. Təbii ki, yəni 141 nəfər bu boyda həcmi nə məzmun, nə də ki, aktivlərin idarəçiliyi baxımından effektivli, səmərəli idarə edilməsi. Ona görə konseptual baxımdan ayırırsınız. Bəli, ona görə konseptual baxımdan biz belə yanaşırıq ki, nazirlik siyasətin həyata keçirilməsində, formalaşdırılmasında məşğul olmalıdır. Məzmun yaradılması ayrıca bir istiqamətdir. Aktivlərin idarə edilməsi ayrıca bir istiqamətdir. Eyni zamanda biz xüsusi diqqət bu sənayedə mümkün qədər komersiya fəaliyyətinin inkişaf etdirilməsinə də yönəldirik. Mən burada bir məqama istəyərdim toxunaq. Deməli, söhbət təkcə kinodan getmir, elə teatr sahəsi də bizdə bugün gəlirli sahə hesab olunmur və dövlət dotasiyası hesabına, dövlət sifarişləri hesabına teatrlar fəaliyyət göstərir. Aydın məsələdir ki, indi pandemiya şəraitidir, teatrlar bağlıdır, amma müəyyən bir müddətdən sonra artıq yenidən zallar açılacaq. Bax, o zallar açılanda və artıq Mədəniyyət Nazirinin yeni komandası və bu dəyişiklikləri artıq tətbiq etmək ərəfəsində teatrlarla bağlı, teatrların tutaq ki, gələcəyi ilə bağlı hansısa fikirlər varmı? Məsələn, tutaq ki, republik hüquqi şəxs teatrlar üzrə yarada bilər, yəni həmin şəxs artıq teatrların gəlirli olmasını təmin edəcək. Yəni, mümkündürmü sizcə ilkin olaraq, ehtimal olaraq? Bilirsiniz, bu mədəniyyət sahəsinə yanaşanda mədəniyyət sahəsinin ən vacib məsələsi dəyərin, milli ədəbi irsin, milli mədəni irsin qorunmasıdır və təbliğ edilməsidir. Yəni, bunun bütün sahələrdən, bunun maliyyə baxımından dayanıqlı olmasını gözləmək çox da düzgün olmaz. Amma bizim vəzifəmizdən ibarətdir, mümkün qədər bu sahə, yəni əsas prinsip odur ki, bizim mədəniyyət müəssisələri milli maraqlarımıza xidmət edən milli dəyərlərin təşviqi və yaradılmasını və cəmiyyətdə yayılmasına xidmət eləsin. Çünki bu yumuşaq güc deyirlər buna və təbii ki, burada boşluq əmələ gəlsə, bugünkü müasirliyimizdə, internet vaxtında, qloballaşdırma vaxtında bu boşluq doldurulacaq və başqa dəyərlər gətiriləcək ölkəmizə. Ona görə bizim baxımızdan bu çox milli təhlükəsizlik səviyyəsində bir məsələdir, yəni milli mənsubiyyətin qorunması. Və milli mənsubiyyətin qorunması baxımından təbii ki, mədəniyyət müəssisələrinin çox vacib, müstəsna bir rolu var. Digər tərəfdən isə, siz düz qeyd edirsiniz, yəni bunlara elə bir şərait yaradılmalıdırlar ki, bunlar maksimal olaraq maliyyə dayanıqlığına yetişsinlər. Amma bu o demək deyil ki, əgər hər hansı bir, məsələn, teatr kimi məhsə, əgər maliyyə dayanıqlığı yoxdursa, bu bağlanmalıdır. Yəni, bu o demək deyil. Teatrının özünün vəzifəsi var və biz eyni zamanda demək istəyirəm ki, dünyanın strategiyamızı hazırlayanda dünyanın bir çox ölkələrinin təcrübəsinə də baxırıq. Yəni, analiz edirik, müqayisə edirik, qərb ölkələri, keçmiş MDB ölkələri, qonşu ölkələr, uzaq ölkələr və biz baxırıq ki, hər müxtəlif modellər necə işləyir. Və bu, məsələn, Türkiyənin modellərinə baxırıq və Türkiyənin modellərinin üstünlüyü nədən ibarətdir? Mədəniyyət sənayesi, mədəniyyət sahəsi orada turizmin inkişafında müstəsna rol oynayır. Və bu da nə deməkdir? Mədəniyyət sahəsinin inkişaf etdirilməsi eyni zamanda əlavə iqtisadi gəlirlər gətirir. Və biz bu ola bilər bilavasitə mədəniyyət müəssisəsinə bağlı olmasın və mədəniyyət abidəsinə bağlı olmasın, amma bunun olması məsələ üçün turist axını çoxaldır.
Yəni bilavasitə məhsə bundan pul qazanmasa da, amma bunun turist baxımından bunun böyük effekti var. Yəni digər bir sahəyə bunun bilavasitə təsiri olur. Bəli, ümumiyyətlə mədəniyyət sahəsinin hər hansı bir sahəyə təsiri olmamaq haqqında danışmaq çətindir. Hətta idarəçilik dediyim kimi, məsələn bugün hər bir məsələnin idarəçiliyi bütün dünyada bilirsiniz ki, idarəçilik elmində mədəniyyət anlayışı var. Hər bir ölkənin mədəniyyəti onun idarəçiliyini müəyyənləşdirir. Heç bir idarəçi çıxdığı mədəniyyətdən kənar idarə edə bilmir. Bu baxımdan idarəçilik mədəniyyətinin də təkmilləşdirilməsi çox vacibdir. Yəni işə yanaşmanın məsələ üçün. Hər bir iqtisadiyyat necə əmələ gəlir? İndividual insanların əmək fəaliyyəti nəticəsində. Amma individual insanların əmək fəaliyyəti bunların daşıdığı dəyər əsasında qurulur. Mədəniyyət naziri, o baxımdan mədəniyyət təbii ki, bütün sahələrdə özünü biruzə verdirir. Ən çox biruzə verdiyi incəsənət sahəsidir. Amma bu o demək deyil ki, biz digər sahələri diqqət yönətməliyik. Bəlkə hətta da ola bilər ki, digər sahələr iqtisadi rifah baxımdan daha vacibdir. Aha, və Elnur müəllim, son olaraq da, gəlin, Cənab Prezidentin sonuncu mesajlarından biri var ya da danışaq. Bu, Şuşa ilə bağlıdır. Prezident dedi ki, mən Şuşanı mədəniyyət paytaxtı elan etmişəm və mədəniyyət paytaxtı ümumiyyətlə nə deməkdir və mədəniyyət paytaxtı elan etməklə Şuşanı Mədəniyyət Nazirinin üzərinə baxsa dediyiniz konseptual məsələlər baxımından hansı işlər düşəcək? Hətta elə icra məsələlərini də bura təbii ki, aid etmək olar. Buyurun. Əslində, onu da qeyd etmək istəyirəm ki, bizim strategiyamızın əsas məqsədlərindən biri Azərbaycanı ilk mərhələdə regionun mədəniyyət mərkəzi kimi inkişaf etdirmək və növbəti mərhələlərdə artıq qlobal səviyyədə Azərbaycanın mədəniyyət mərkəzi kimi inkişaf etdirmək. Və təbii ki, bu layihələrin içində Şuşa, əgər Azərbaycana danışırsa, Azərbaycan da, Şuşa da Azərbaycanın mədəniyyət paytaxtıdır. Və Şuşanın təbii ki, mədəniyyət paytaxtı, hər hansı bir şəhəri mədəniyyət paytaxtı elan eləmək üçün o şəhərin bir tarixi olmalıdır. Bəli. Və Azərbaycanın da, biz Azərbaycanın da olaraq başa düşürük ki, yəni Şuşa xanəndələr yetişdirilən bir yerdir. Şuşa artıq Azərbaycanın mədəniyyət tarixində müstəsna bir rolu var. Və təbii ki, onun da Şuşanın mədəniyyət paytaxtı elan elənməsinin həm mədəniyyət baxımından, həm də ki, siyasət baxımından böyük bir mənası var. Və biz də Mədəniyyət Nazirliyi olaraq ilk növbədə beynəlxalq aləmin Şuşaya diqqətin cəlb edilməsi, müxtəlif tədbirlərlə, müxtəlif hətta təsisatların orada qurulması ilə bu vasitələrə istəyirik ki, Şuşaya diqqətin cəlb edək. Elnur müəllim, təşəkkür edirik belə doğru məlumatları tamaşaçılarımızla bölüşdüyünüz üçün və biz mütəmadi olaraq mədəniyyət idarə etməsi sahəsində həyata keçirilən islahatları izləyəcəyik və mütəmadi olaraq, bax, bu cür formatda islahatların mərhələ-mərhələ nəticələri barədə söhbətlərimizi davam etdirəcəyik. Minnətdarıq sizə. Təşəkkür edirəm, çox sağ olun. Qeyd edək ki, Real Intervyunun həmsöhbəti Azərbaycan Respublikası Mədəniyyət Nazirinin müşaviri Elnur Əliyev idi. Salamat qalın.